Bəli, mənim salam. Hər vaxtınız xeyir olsun. Salam. Hər vaxtınız xeyir olsun. Buyurun. Salamlayırıq sizi. Biz sizlə bir Azərbaycan övladısınız. Biz də sizi, yəni bir Azərbaycan övladısını salamlayırıq. Amma bu deməkdir ki, bu günləri müxalifət çox olsun. Bu günləri müxalifətin yəni çoxalmağı Azərbaycan xalqının xeyrinədir. Xeyir. Azərbaycan xalqı birləşməlidir, hamı bir olmalıdır. Bu günləri bizim də... Eşidirik sizə. Yəni, görülən işlər bu günlər hakimiyyət tərəfindən, İlham Əliyevin gördüyü işləri də qiymətləndirmək lazımdır. O deməkdir ki, hamımız birləşək, hakimiyyəti yıxadı yox, o deməkdir. Azərbaycanda çox işlər gördüm. Yəni, ETV-nin tərkibindən ayrılmış dövlətlərdən bu günləri Azərbaycan çox inkişaf edir. Bu gözün qabağındadır. Gözünüzün qabağındadır. Minnətdaram sizə. Bəli. Yəqin ki... bir neçə məsələyə toxunmaq istəyirəm Sevinç xanım. Əvvəla, mən bir burada tendensiya gördüm ki, iki nəfər oldu deyəsən, hökumətin tərəfdarları başlayıblar bura zəng eləməyə. Bu yaxşıdır. Siz hə, televiziya yox ölkədə. Trollar. Siz ikiniz biri deyə, mən onları həqiqətən hökumət tərəfdarı hesab edirəm. Bəli, bəli. Yox, trolldular. Troll kimdir? Bu və ya digər şəkildə hökumətdən asılı olub. İstənilən aşağılaşdırılmış üsulla özünə bir parça çörək qazanmağı özünə rəva görən, hətta bunun müqabilində nahaq iş görməyə, ağa qara deməyə, adamlara şər atmağa razılıq vermiş yenə də bizim azərbaycanlımızdır.